sentyabrın 19-u Daxili İşlər Nazirliyinin əməkdaşlarının olduğu Kamaz markalı nəqliyyat vasitəsi həmin gün Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun Xocavənd rayonundan keçən 58-ci kilometrliyində avtomobil yolları Dövlət Agentliyi əməkdaşlarının öldürülməsi ilə nəticələnən terror hadisəsinin baş verdiyi yer istiqamətində hərəkət edərkən saat 04:30 radələrində Xocavənd rayonunun Qəğaverd kəndi arasında yeni inşa olunan tunel yolunda sülməramlıların müvəqqəti yerləşdiyi ərazidə fəaliyyət göstərən qanunsuz erməni silahlı birləşmələrinin təxribat-diversiya qrupu tərəfindən yer dəyişdirilən minaya düşərək partlayıb. Bu barədə Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə məlumatında qeyd olunur. Bildirilib ki, törədilən terror aktı nəticəsində Daxili İşlər Nazirliyinin əməkdaşları olan 29 yaşlı Asim Camalzadə, 36 yaşlı Ramil Şirinov, 32 yaşlı Seymur Mahmudov və 25 yaşlı Xəzər Zamanov hadisə yerində həlak olublar. Faqla bağlı Dövlət Təhlükəsizlik Xidmətinin istintaq baş idarəsində cinayət məcəlləsinin mütəşəkkil dəstə tərəfindən təkrar odlu silahdan, partlayıcı maddələrdən və qurğulardan istifadə etməklə terrorçuluq, mütəşəkkil dəstə tərəfindən ümum Ümumi təhlükəli üsulla təkrar zərər çəkmiş şəxsin xidməti vəzifəsini yerinə yetirməsi ilə əlaqədar, milli ədavət və düşmənçilik niyyəti ilə 2 və ya daha çox şəxsi terrorçuluqla əlaqədar öldürmə, mütəşəkkil dəstə tərəfindən təkrar qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama, daşıma və qəzdirmə və digər maddələri ilə cinayət işi baş planlıb. Cinayət işi üzrə birgə istintaq əməliyyat tədbirləri həyata keçirilir. Gedişatı barədə ictimaiyyətə əlavə məlumatın verilməsi təmin ediləcək, deyə Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə məlumatında qeyd olunur.